Zelzelede öldüğü güman edilen adam mezarlıkta defnolunacağı zaman dirilib. Gelb TV Türkiye medyasına istinadən xəbər verir ki, həmin hadisə Suriyanın Atarib şəhərində baş verib. Belə ki, 6 fevralda Türkiye'de baş veren zəlzələ Suriyada büyük dağıntılar törədib, çoxlu sayda insan tələfatına səbəb olub. Həmin zəlzələ nəticəsində öldüyü güman edilən Əhməd Əli Məğrib dəfn olunmaq üçün qəbiristanlığa aparılıb. Ailəsi onun bədəninin hərəkətdə olduğunu görüb və Məğribi dərhal xəstəxanaya çatdırıb. Onun sağ olduğu müəyyən edilib. Həkimlər həmin hadisənin milyonda bir dəfə yaşana biləcəyini bildiriblər.